Gözde. Gözde doğru. Saat yarımdır. Milləti saxlayıblar küçədə. Yolu bağlayıblar. Ərəb zəngidilər. İmkan vermirlər millət öz şəhidlərinə gəlib hörmətini ifadə eləsin. Oyun oynayırlar. Hər dəfə bu qanı qarasılığı yaradırlar millətə. Milləti heç bir tənzimləməyə ehtiyac yoxdur. Saat yarım burada səssiz, səmirsiz gözləyir şəhidinə hörmət xatirinə. Yolu bağlayıblar, imkan vermirlər cəmaata gəlib şəhidini ziyarət eləsin. Bu qədər olmaz axı, hər şeyin bir həddi var axı. Bir de ne olur? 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 Bir de ne olur?